Əməkdar artist Elxan Qasimov vəfat edib. Bu barədə APA İnformasiya Agentliyi xəbər yayıb. Elxan Məmməd oğlu Qasimov 1945-ci ilin 24 aprelində Naxçıvandan adın olub. O 1962-1966-cı illərdə Mirzaxə Əliyev adına Azərbaycan Dövlət İncəsənət İnstitutunun aktyorluq, Leningrad Dövlət Teatrı Musiqi və Kino Maşınatgrafiya İnstitutunun Rejissorluq fakültəsində təhsil alıb. Elxan Qasımov daha çox Əhməd Haradadın Bədii filmindəki sürücü Əhməd rolu ilə tanınsa da, bundan əlavə bədii, sənədli filmlərin mozanam sujetinin müəllifidir. O, Axırıncı Aşırım, İnsan məskən salır, İstintaq, Nəsimi, Nizami Gəncəvi kimi filmlərdə də rol alıb. Elxan Qasımov Azərbaycan kino sənətinin inkişafındakı xidmətlərinə görə 18 dekabr 2000-ci ildə Azərbaycanın Əməkdar Artisti fəxri adına layiq görülüb. Elxan Qasımovun bu ilki May ayında səhətində problemlər yaranıb və özəl xəstəxanaların birində əməliyyat olunub. Ona aorta anevrizması patlaması diaqnozu qoyulub və 2023-cü ilin may ayının 29-na qədər xəstəxanada reanimasiyada müalicə davam etdirilib. Qeyd edək ki, əməkdar Artiz Əlxan Qasımovla vidamərasimi sabah Azərbaycan Film Kino Studiyasında keçiriləcək. Allah rəhmət eləsin.